Qarabağ müharibəsi başlanan andan Malıbəyli və Quşçular kəndləri erməni silahlı birləşmələrinin əsas hədəflərinə çevrilmişdi. 1991-ci ilin oktyabrından Malıbəyli tamamilə mühasirədə idi. 1992-ci il fevralın 5-də kəndin üstündən uçan helikopterdən sakinlərə yaşayış yerini tərk etmələri üçün 2 gün vaxt verildiyi ilə bağlı bildiriş atıldı. 9-da vəziyyət daha da ağırlaşanda biz qərara gəldik ki, artıq biz quşçulara keçməliyik. Əvvəlcə qocalar, əlsiz ayaqsızlar, uşaqlar, qız gəlinlər, bunlar elə biləsən ki, onun da o gizlin yollarla cəhd eləyirdi ki, quşçuların yanına keçsin. Fevralın 10-dan 11-nə keçən gecə Malıbəyli kənd sakinləri bir neçə istiqamətdən görünməz dərələrlə Quşçular kəndi istiqamətində hərəkət etdilər. Həmin gecə bu ərazilərdə 30-40 sm hündürlükdə qar və 10-15 dərəcə şaxta vardı. Əlbəttə ki, o cür havada kənd sakinlərinin, uşaqların, yaşlıların Malıbəyli-dən çıxması o qədər də asan deyildi. Ərazi 1991-ci ildə mühasirədə olduğu üçün kənddən yeganə giriş-çıxış helikopterlərlə mümkün idi. Kəndə uçan axırıncı helikopter yanvarın 28-də ermənilər tərəfindən vuruldu. Bundan sonra Malıbəyli və Quşçular kəndlərinə giriş-çıxış mümkün olmadı. Vertolyot səsini eşidəndə sevindim. Biz elə başa düşürdük ki, bizə kömək gələr. Artıq ərzaq da tükənirdi. Demək olar ki, birinci növbədə çörək. Elə bil ki, un tədarükü də çox zəif idi. Mən vertolyotun getdiyin Şuşa istiqamətindən müşahidə eləyirdim. Elə bil ki, o Şuşanın lap yaxınlığında, Xəlfəli dərəsinin üstündə mən vertolyotun vurduğun gözümlə müşahidə elədim. Burada durduğumuz yerdə bizim işlər şəhidimiz oldu. Nazim nəyə haq verdi. Onların cəsədləri burada qalmışdı. Sonra nəticəsi nə oldu, dəyib bilmədi. Həmin günlər yuxarı və aşağı Quşçular kəndləri də ermənilərin intensiv atəşinə məruz qalırdı. Dörd bir tərəfdən müxtəlif tipli silahlardan evlər atəşə tutulur, dinc əhali qətlə yetirilirdi. Döyüşən uşaqlar bana müraciət elədilər ki, sahib müəllim, get cəmaatı topla çıxartmaq üçün artıq bizim qüvvəmiz tükənir. Və bu qərar bizim müdafiə qüvvələrimiz tərəfindən qəbul olundu. Ona görə də mən gəldim kəndə və cəmaata toplanıb çıxmaq göstərişini verdim. Fevralın 11-də özünü Abdala yetirən Malıbəyli və Quşçular kəndlərinin bir qrup sakini həyatda qalmağı bacardılar. Digərləri isə ölümdən qurtula bilmədilər. Həmin gün hər iki kəndi işğal edib yandıran ermənilər kənddə qalan sakinləri amansızlıqla qətlə yetirdilər. Amma bu da son olmadı. Fevralın 17-sində Qaradağlı faciəsi, 26-sında isə əsrin faciəsi olan Xocalı qətliamı baş verdi. Pərviz İmranoğlu, Elgün Qəmbərov, Rüya Qarabağlı, Az TV xəbər.